Azərbaycandakı səfirliklərinin başçılarını qəbul edərkən belə bir ifadə də işlətdiniz ki, əgər əməliyyatlar genişlənsə, gələcəkdə bu yaxın şərq üçün faciə ilə nəticələnə bilər. Bu termin arxasında nə gizlənir? Bu termin mənim sözüm deyil. Bu sözü məndən qabaq dövlət, bir sıra dövlət başçıları da demişlər və bunu Türkiyənin demək baş naziri də, prezidenti də, Rusiyanın prezidenti də, Amerikanın da prezidenti, bütün dünyanın böyük başçıları demişlər ki, Ermənistan-Azərbaycan münaqişəsinin genişlənməsi yaxın və orta şərqdə münasibətləri poza bilər, böyük gərginlik ocağı yarada bilər və gələcəkdə elə bir hal ola bilər ki, bunun qarşısını almaq üçün çox çətinlik ola bilər və minlərlə insanların taleyinin başa gələ bilər. Və bugün biz bunun qarşısını həmişə almağa çalışdığımız halda Ermənistan bunu genişləndirməyə çalışır. Bəlkə də bu doğrudan da əgər bu üzə durma çox ciddiləşsə, mən də bilirəm ki, gələcəkdə çox böyük faciələr meydana çıxa bilər, daha ağır faciələr meydana çıxa bilər. Konfliktin sakitləşməsində Rusiyanın rolunu necə görürsünüz? Rusiyanın nüfuzu güclüdür. Rusiyanın bizlə olan müqaviləsi ilə, biz Rusiya ilə həmişə sülh və qardaşlıq, dostluq münasibətlərindəyik və eyni zamanda Rusiya Ermənistanla da elə münasibətlərdədir və Rusiyanın nüfuzu, səsi, sözü təsirlidir. Təbii, Rusiya Ermənistana təsir etsə, müəyyən qədər onlarda deyək, öz təzdiqini göstərsə və yaxud orada olan 7-ci ordunun bu işdə iştirakçının qarşısını alsa, mənə elə gəlir ki, bu çox böyük effekt verə bilər. Çünki Rusiyanın nüfuzu təbii olaraq qəbul edilir, yüksək götürülür. Və eyni zamanda təkcə Rusiya deyil. Mən istəyərdim ki, və dəfələrlə dediyim kimi, İngiltərənin, Ukraynanın, Amerikanın, Fransanın, Türkiyənin beynəlxalq güclü nüfuzu vardır və bu məsələdə əlaqədardırlar. Bu məsələdə onlar çox effektli, təsir edici işlər görə bilərlər. Düzdür, bu sahədə də müəyyən işlər görülür, müəyyən adımlar atılır diplomatlar tərəfindən, istərsə Amerika diplomatiyası tərəfindən, istərsə İngiltərə diplomatiyasından, istərsə Rusiya diplomatiyası tərəfindən adımlar atılır. Ancaq mənə elə gəlir ki, dövlət başçıları bir qədər daha çox bu məsələyə sərt öz münasibətlərini bildirməlidir. Sağ olun, siz də sağ olun.
Onu mütləq vurublar, onu mütləq vurublar. Yox, oradan qüvvələr yenə başlar. Birinin qolu, o, siz, şeyin, orada komandirin birinin qolunu belə şey yapar, qranata mütləq qalır, ondan alır. Heç kim qalmır ki. Deyə orada, deyə, buranın illətini zaten. Axırıncı qalırdı. Kəlbəcərlə vidalaşırıq da. Vidalaşdıq da.
dayanmadan önce dur ha. Gel şimdi kalk.
Qaraçıxanda deyirdim, naçsizdir, Laçın cəmatı qorçuqdur. Laçını qorçuqdur. İndi niyə çıxdı o? Niyə çıxdı? Kəlbəcərdə öz qalıyır da. Mümkün deyil. Ona görə ki, yuxarına çatır. İşğal eləyir, ona görə xeyir yoxdur. Mümkün deyil, o. İşğal eləyir. Laçın da şumalda kəlbəcərdir. Niyə elə bizim cavanlar orada qan sürədir? Onu sözü... Ha, 3 nəfər. İndi gedə biləcəyik ora biz sizin. Hara? Yox, hara gedirsən? Mən it gündəyim, hara gedirəm? Sən dedin yaralım var, kim bir yaralı? İki özün, bir özün. İki salınıq, bir özün. Paskortda. Thank you.
cavab edirsə qarama. Gəlin mi Yuxarıda dava eləyənlərdən kim qalır? Bizim ne çıxıları neyi var orada? Bizim hiç kütlər topuza bilmem. Kıratları yoxdur. Onlar da düşəcəklər aşağı. Axırıncı biz düşmüşüz. Bizim içilər. Bizim içilər. Düşürlər ki. Axırıncı deyil. Murovdan düşürsün sizə. Murovun başından düşürsün. Murov nə deyil? Laçından, Qoçaqdan gəlmişsiniz. Murov dağdan xəbəriniz var yuxarısından. İndi gəlir sənə. Murov dağın başında. Orada zənikçilərdən qalıb. Burada nə şeylər? Qırıq qalıb orada. Yox, yuxarı var. Adama məlif. İndi bir dənə yuxarıda bizim postumuz yoxdur. Bir dənə biz gələndə iki bax, bu var. İki var. Həldə. Onun başında. Onun başında deyil. Yox hələ. Hələ qabanın ucu kəsiblər, yavaş. Bəs orada bayanlardan kim var? Yox kəsiblər. Hamısı. Nəsində başınızı ağrıdım. Komandirlərlə. Xocalıdan pis oldu. Ermənilər də şeylər də. Qadınlar əlimizdən aldı. Yoldaşlarımız da qaldı. Qadın nə çox şey. Qadına rəsim düşdü çox. Komandirimiz yetirmiş. Yox. Komandirimiz kim idi? Tahir Cəfərov. Qənizadən deyil bunlar. Qənizadə yox, Qənizadə oyuncaydı. Mən gələndə Zəfərli idi. Zaporojda bizi çəkirdi, baş edirdi. Sağdır Qənizadə? Hə. Sağdır? Sağdır. Yaxşı, bu ordunun çıxan hissələri nə əsaslandı o hərəkətlərini? Kim göstəriş verib ki, bunlara çıxırlar oradan? Haradan? Oradan? Pisənə də. Birinci söz eləyəm. Tenikə çıxdı. Tenikə asalıqdan qabağa çıxır. Pisənə tərdi. Bizi qoçazdaydıq. Oradan yedilər tala. İki gün orada qaldıq. Sonra yedilər çarılacaq. Sonra Tenikələ gəldim sonra. Tenikələ çıxandan sonra saldat çıxdı, bəl oturdu. Baxın. Bəl oturdu, yaxşı çıxdı, biz qaldıq. Haydi! Haydi!